Cəsurluq göstərib həkimliyinlə bu ilin həkimi adını aldın. Dünyada tanındım mətinliyinlə. Hopub yaddaşlara yaddaşda qaldın. Sən özün bilirdin hara gedirdin. Sən özün bilirdin nədir həkimlik. İstidən borana, qara gedirdin. Səni qorxutmadı heç bir çətinlik. Hamının ümidi sənə bağlı idi. Yaralı canlara can verən həkim. Fələyin də ağlı şeytan ağlı idi. Özünü çatdırdı Əzrail təki. Şeirdə mən necə çəkim adını? Ölümü mən necə pozum görəsən? Necə dəyişdirib həkim adını, şəhid sözlərini yazım görəsən? Ananın göz yaşı axıb qurtarmır. Şəhid anaları üsyan qoparır. Heç kəs bu dünyadan heç nə aparmır. İgidlər şərəfli bir ad aparır. Ya ölüm, ya qalım yoludur bu yol. İgidlər yolundan dönməz geriyə. Cənnətin açılan qoludur bu yol. Bəlkə anan səni görüb kiriyə. Bəlkə anan səni görüb kiriyə.